Etibar Əliyevin dostları, mən açıqlamasını sizə özü necə yazıb, necə açıqlaması varsa elə də çatdıracağam. Demək, və hətta əziz dostlar, o qədər dərinliyinə gedir bu şəxs Etibar Əliyev. Hətta nə qədər pul almaqları ilə də bağlı, nə qədər pul almaqları ilə də bağlı iddia səslənir. Söhbət 500 min evrodan gedir. Xarizdəki bloqerlər Azərbaycanlı məmurları şantaj edib 500 min evro alıblar. Etibar Əliyev. Diqqətlə izləyin dostlar. Diqqətlə izləyin. Saytlardan xarizdəki bloqerlərin Azərbaycanda hansısa məmurlardan böyük məbləğdə pul alması ilə bağlı məlumatı oxudum. Qafqazinfo lentazı demək istinadan xəbər verir ki, bu bir müddət əvvəl Avropada yaşayan siyasi fəal Surxan Lətifov belə bir status paylaşıb. Deməli, Almaniya prokurorluğu konkret faktlar əsasında Almaniyada olan azərbaycanlı bloqerlərə qarşı araşdırma başladıb. Məsələ bundadır ki, həmin bloqerlər müxtəlif dövrlərdə şantaj yolu ilə azərbaycanlı məmurlardan 500 min evro pul alıblar. Pul vermə prosesi isə Azərbaycan Dövlət Təhlükəsizlik Xidməti tərəfindən sübutlarla rəsmiləşdirilib, Almaniya prokurorluğuna verilib, indi prokurorluğa çağırılıb bir-bir ifadə verirlər. Daha çox hansısa Tural Sadıqlı adlı blogerin adı hallanır. Bunu deputat Etibar Əliyev şəxsi Facebook hesabında paylaşıb. Etibar Əliyev deputat yazır. Deyir ki, şizofrenik Tural Sadıqlı və digər satqınlara maliyyə vəsaiti ötürənlərin adları istimaiyyətə elan olunmalıdır. Qalib xalq bu alçaqları və vətənə xəyanət edənləri tüpürcək selində boğmalıdır. Etibar Əliyev Facebook səhifəsində yazıb. Deputat Etibar Əliyev bildirib ki, özlərini bəşəriyyətə demokratik dövlətlər kimi sıryanlar, onlarda mühacir adı ilə sığınacaq tapan quldurları ekstradasiya etmədilər. Parlamentdə çıxışlarımın birində Azərbaycana qarşı böhtən və iftira yağdıran bir İranlı diplomatı Buridanın eşəyinə bənzətmişdim. Xarizdəki satqınlar İranlı diplomatın adını mətndən çıxararaq haqqımda ədəbsiz və əxlaqsız ifadələr işlətdilər. Maraqlıdır ki, onların buradakı dostları çıxışımın mətninə baxmadan onlara istinad etdilər. Ölkədə böyük bir antimilli satqın qruplaşma uzun müddət gizlində qala bilməz. İnsanların əsəbləri ilə oynayan belə nadürüstlərin ifşa olunmasının vaxtıdır. Bunu dostlar təkrar edirəm, Etibar Əliyev statusunda yazıb. Amma bəzi suallarım var. Həm izləyicilərə, həm də elə Etibar Əliyevin özünə. Bax, mövzu ilə bağlı ola bilər, kontekstdən çıxarılıb. Mən demirəm, Etibar Əliyev yalan deyir, şübhəli danışır. Amma qəribə bir burada məntiq ortaya çıxır. Yəni, sual verirəm dostlar, hər kəsə. Əgər parlamentdə, xatırlayırsınız, əziz dostlar, parlamentdə birdən elə bil ki, Etibar Əliyevin çıxışı paylaşıldı. Mən də tənqid elədim o çıxışı. Ki, yəni, parlamentdə danışmağa mövzum olmadı. Parlamentdə, amma hər halda indi özü etiraf edir ki, təkrar edirəm dostlar, parlamentdə çıxışlarımın birində Azərbaycana qarşı böhtan və iftira yaxdıran bir İranlı diplomatı Buridanın eşəyinə bənzətmişdim.
Xarizdəki satqınlar İranlı diplomatın adını mətindən çıxararaq haqqında ədəbsiz və əxlaqsız ifadələr işlətdilər. Yəni, deməkdən belə çıxır ki, bu şəxslər İranlı diplomatın adını çıxarıb, eşyəyin adını saxlayıblar və adam da baxır ki, tamaşası da baxır ki, bu deputat birdən-birə nə oldu elə, heç kimlə danışmır, nə bilim, uzun qulaqdan danışır. Çox belə ciddi şəkildə həqiqətən də tənqid olundu Etibar Əliyev. İndi burada deyir ki, haqqımda dərsi və əxlaqsız ifadələr işlətdilər sosial şəbəkələrdə. Maraqlıdır ki, onların buradakı dostları çıxışımın mətninə baxmadan onlara istinad etdilər. Bax, indi deputata mən sual verirəm. Əgər onların buradakı dostları çıxışınızı mətninə baxmadan istinad edib deyiblərsə, niyə onların adını çəkmirsiniz? Yəni, söhbət kimdən gedir, hansı saytdan gedir, kimdən gedir, mən başa düşmürəm. Bu yəqin ki, ya saytı nəzərdə tutursun, ya şəxsi adamları ad səhmək lazımdır. Ümumi niyə danışmaq lazımdır? Ümumi danışırsınız deyə bu barədə. Söyüşdən danışırsınız, söyüş biraz da qızışır. Yəni, bəziz dostlar, mən tam səmimi deyirəm, heç vaxt müxalifət, iqtidar düşərgəsin, Azərbaycanın xaricində fəaliyyət göstərən insanları, blogerləri, jurnalistləri, məsələn, bu qədər mən qərəzdə görmək istəməmişəm, heç vaxt. Yəni, fikir ayrılığı da ola bilər, düşmənçilik də ola bilər, amma bilirsiniz, dövlətçilik çərçivəsindən heç vaxt qırağa çıxmaq lazım deyil. Yəni, o mental çərçivə, dövlətçilik çərçivəsi. Bu çərçivədən qırağa çıxsaq, millət olaraq vay halımıza, necə ki, vay halımızadır indi dostlar. Və növbəti bir açıqlaması var deputatın. Deyir ki, ölkədə böyük bir antimilli satqın qruplaşma uzun müddət gizlində qala bilməz. Yəni, hal-hazırda ölkədə deputatın dediyinə görə böyük bir antimilli satqın qruplaşma uzun müddət gizlində qala bilməz. İnsanların əsəbləri ilə olan belə nadürüstlərin ifşa olunmasının vaxtıdır. İndi yəqin ki, deputat adım bilir, demir. Amma deyir, var, gizlində də qala bilməz. Kimdir bəs o şəxslər? Vəzifəyə yeni təyin olunandırlar, yoxsa əvvəl təyin olunanlardır. İndi bilirsiniz də, Azərbaycanda dostlar, köhnələr var, təzələr var, vəzifəyə gələnlər, cavanlar, qocalar. Bax, indi mövzu budur. İndi bilmirəm, yaşlılar özünü doğrultdu, cavanlar özünü doğrultdu, onu mən deyəmərim, onu əziz tamaşaçılar, siz deyin, siz ona cavab verin. Əgər mənim özümə sual versiniz, əlbəttə mən o suala böyük məmuliyyətlə cavab verərəm. Mən, dostlar, digər bir xəbəri də digər sizə çatdırıram. Ondan sonra keçirəm, hansı dövlət məmurları hədəfə alınıb, hansı dövlət məmurları, yəni bu günləri hakimiyyətdə hətta təmsil olunan şəxslərin həbs olunacağı ilə bağlı anonslar gedir. Anonslar gedir, dostlar. Və başqa bir deputatımız bu barədə açıqlama verib. Vüqar İskəndarov deputat, o da bir açıqlama verib ki, Azərbaycanda müxalifət düşərgəsi, söhüş müxalifəti, maliyyə və pul ötürən məmur. Vüqar İskəndarov çox, belə deyək də, görək açıqlamasında nə var dostlar? Hörmətli rektorumuz, yəqin ki, Vüqar İskəndarovla bağlı mövzudan sonra biz keçirik həbs olunan, həbs olunma ehtimalı olunan məmurların siyasına bir şərh var, onu diqqətinizə çatdıracağım, əziz dostlar, hələ ki, vaxtımıza var. Çox xahiş edirəm, kanalda olanlar verilişi bəyənin, paylaşın, rəylərinizi yazın və səsləndirəcəm. Əlbəttə, bu mövzu ilə bağlı efirə qoşulub danışmaq istəyənlər 077-739-48-48 nömrəli telefona zəng vura bilər. Beləliklə, deputat Vüqar İskəndarov, söhüş müxalifətinə maliyyə və məlumat ötürən məmur, o cümlədən şəxslərin adları bəlli olacaq, onlar sərt şəkildə cəzalandırılacaqlar.
Bir neçə ildir Avropa və digər ölkələrə sığınaraq Azərbaycana, dövlət başçısına və məmurlara qarşı hədyanlar, təhqirlər yağdıran bir qrup söyüş bloqerləri artıq bir-birlərini ifşa etməyə başlayıblar. Əsas məqam budur ki, onları Azərbaycandan hansısa məmurların və şəxslərin maliyyələşdirdiyi, məlumat ötürdüyü qeyd olunur. Konkret adlar çəkilməsə də belə fikirlər dolaşır. Təbii, öncədən də hiss olunurdu ki, sözü gedən bloqerlər məlumatların bir çoxunu Azərbaycanda kimlərdənsə alırlar. Əslində, yaydıqları məlumatların böyük əksəriyyəti tamamilə yalan hədyandır. Heç bir həqiqətə sığmır. İndi bunlar öz sərlərində bir-birini şantaj etməyə başlayıblar. Meydana belə bir sual çıxır. Belə faktlar varsa, həmin məmur və şəxslər kimlərdir? Onların aşkarlanıb üzə çıxarması üçün mütləq vacib işlər həyata keçirilməlidir. Bu sözləri Pravdaz açıqlamasında Milli Məclisin deputatı Vüqar İskəndərov deyib. Əminik ki, xüsusi xidmət orqanları, müvafiq təşkilatlar bununla bağlı işlər görürlər. Hər halda bütün bu məsələlər qanuna uyğun şəkildə öz həllini tapmalıdır. Əsas məqam budur ki, həmin şəxslər tapılaraq ən sərt qanunlarla cəzalandırılmalıdır. Çünki onların bu əməlləri dövlətə xəyanətdir. Avropaya sığınaraq özlərini müxalifət elan edib, tənqidi kənara qoyub hədyan dolu fikirlərə ölkəmizi təhqir etmələri bu Azərbaycanın uğruna kölgə salmaqdır. Kimlərsə öz aralarındakı intriqaları ölkəmiz əleyhinə çevirməklə ölkə rəhbərliyini, vəzifəli şəxsləri gözdən salmaq istəyir. İnanırıq ki, yaxın zamanlarda həmin məmur və şəxslərin adları bəlli olacaq, sərt şəkildə cəzalandırılacaqlar deyə deputat Vüqar İskəndərov bildirib. Əziz tamaşaçılar, Vüqar İskəndərov haqqında yəqin məlumatınız var. Bu yaxınlarda Türkiyə Şimali Kipr Cumhuriyyətində səfərdə olanda Qara Gilən mahnısı səsləndirmişdi. Təbrizdən gələn bizim bir xalq mahnısı, Niskilli mahnımız var. Sosial şəbəkələrdə demək gündəmə gəldi. Həmin deputatın açıqlamasıdır. Və deputat burada, bu üçüncü deputatın açıqlamasını deyirəm, əziz dostlar. Və bunlar da işarə edir ki, ola bilsin ki, hakimiyyət, iqtidar mənsublarının içində, hakimiyyət daxilində kimlərsə informasiya ötürür. Yəni, burada fakt, Etibar Əliyev israrlıdır. Deyir ki, bəli, var, o şəxslər cəzalandırmalıdır. İsrarla, təkrar edirəm, Etibar Əliyevin açıqlaması yəqin diqqətlə izlədiniz. Yəni, hakimiyyət daxilində, iqtidar düşərgəsində belə bir şəxslərin olduğunu etiraf edir. İndi, əziz dostlar, dəyərli tamaşaçılar, bugün 3 və 4 deputatın açıqlamasından bu qənaata gəlirəm ki, artıq həbslər qaçılmaz olacaq. Amma əlbəttə söhbət burada dövlət təhlükəsizlik xidmətinin Almaniya prokurorluğuna verdiyi sənədlərin, sübutların meydana çıxmasından sonra informasiya yayıldı dostlar. Çünki Almaniya prokurorluğu Lentazın sorğusuna da cavab verib və bu barada araşdırma aparılır. Və hər halda istərdilər ki, söyüş müxalifəti var ölkənin içində, xaricdə informasiyalar Bakıdan ötürülür. Yəni, belə bir açıqlamalar var dostlar, həmin açıqlamalarla da sizi tanış etdik.